Rusiyaya qarşı ciddi başqa təzyiqlər var. Baxın, bu günlərdə yəqin ki eşitdiniz, Rusiya Xarici İşlər Nazirliyi Yaponiya səfirinə ciddi etiraz elədi. O demək ki, nota verdilər. Nə baş verib? Yaponiya və ABŞ Rusiyanın şərq sahillərində, Sakit Okean hissəsində, Yaponiyanın öz ərazisində nəhəng bir təlim keçirdir. 370 döyüş təyyarəsinin iştirakı ilə. Təsəvvür elədiniz, mən bu məsələləri araşdıran adamam, mən sizə əminliklə deyirəm ki, o Su-25-ləri köhnə, yəni əslində istifadədən çıxarılmalı olan təyyarələri çıxsa, onların hesabına sayı çoxdur, deyirlər Rusiyada axtarış versəsə çıxacaq ki, minə qədər bir döyüş təyyarəsi var. Onlar boş şeydir, o köhnə MiG-29-lar, Su-25-lər, heç Azərbaycan bəyənib onları artıq saxlamaq istəmir öz arsenalında. Amma normal vəziyyətdə olan nisbətən təyyarələri Rusiyanın cəmisi 300-400 arasıdır. Onlar indi vurulur deyə dəqiq rəqəm demək çətindir. Təkcə Yaponiyanın bir təlimində 370 müasir döyüş təyyarəsi 40 min nəfər şəxsi heyətlə iştirak edir. Və paralel Şimal dənizində Böyük Britaniyanın, deməli Belçikanın və digər şimal ölkələrinin iştirakı ilə 60 ədəd B-52 strateji bombardmançı və F-35-lər Rusiyaya nüvə zərbələrini məşq edirlər. Açıq-açıq Rusiyaya nüvə zərbələrini məşq edirlər. Və paralel olaraq Polşanın baş qərargah rəisi deyir ki, Rusiya heç uzağa gedən nəticələr düşünməsin, müharibə başlayacağı təqdirdə bizim ilk hədəfimiz Peterburqu vurmaq olacaq. Bunu da açıq şəkildə ifadə edir. Deməli, o bir tərəfdən qərb ölkələri Rusiyaya mesaj verirlər ki, sənin o nüvə şantajından qorxmuruq. Bax, məsələ budur. O nüvə şantajını qoy qırağa. Ona biz çox kəskin reaksiya verəcəyik və bu Rusiyanın məhvi ilə başa gələr. Nüvə şantajı da alınmayanda yerdə qalır adi silahlarla savaş. Onun da Zelenski deyir ki, bəli, mənim imkanım var, kömək edir. 2025-ci ildə Rusiyaya bu hərbi məğlubiyyəti yaşadaq, onu danışıqlar masasına gətirək və Ukraynanın ərazi bütövlüyü şərti ilə Rusiyaya bunu imzalatdıraq. Başqa iki faktora da diqqəti cəlb eləmək istəyirəm. Bir ondan ibarətdir ki, artıq indidən, baxmayaraq ki, Rusiyada bu qədər qəddar bir rejim var, qorxu içində cəmaat, artıq əhalinin böyük əksəriyyəti müharibənin əleyhinədir. Levada mərkəzinin keçirdiyi sorğulara görə, yer gəlmişən, Levada mərkəzinin sorğularını əsasən hökumət də qəbul edirdi. Çünki müxalif mövqeli deyil, obyektiv sorğular keçirdir və o sorğuların nəticələrinə görə Rusiya əhalisinin bu qədər qorxuya rəğmən 47% hesab edir ki, müharibənin zərəri xeyrindən çoxdur. Bəs əksini düşünənlər neçə faizdir? Müharibə davam eləsin, onun faydası Rusiyaya daha çoxdur deyənlərin 28%-dir. Görürsünüz mü, necə dəyişir Rusiyada vəziyyət? Hələ indi keçirdik Ukrayna savaşı Rusiya ərazisinə. Kurskın balaca bir hissəsini, 1300 kvadrat kilometr ərazini işğal edib Ukrayna. Artıq Rusiyada vəziyyət dəyişib, ovqat. İndi, biraz əvvəl mənim təsvir elədiyim, planları Ukrayna həyata keçirsə, görün Rusiyada vəziyyət necə olar? Görün Rusiya necə tükənib ki? İndi bir çağırışçıya bilirsiniz nə qədər pul verirlər? Demək, hərbiyə getməkdən ötürü 3 milyon rubl, təqribən 31 min dollar. Sadəcə gedirsən hərbi komissarlıqda həmin o müqaviləni imzalayırsan və sənin dediyin hesaba, ailənin hesabına 3 milyon rubli dərhal keçirdirlər. Əvvəl neçə ilə başlamışdılar? 200 min rubl ilə başlamışdılar. 200 min rubldan savaşın gedişində həmin o müqaviləni imzalamaq pulunu 3 milyon rublə qaldırıblar. Niyə görə? Çünki artıq Rusiyada gedib savaşansa da qalmayıb. Artıq insanlar savaşmaq istəmir. Bunların hamısı Rusiya üçün çətinliyi yaradır. Biden nə eləyə bilər? Biden səlahiyyət müddəti başa çatana qədər eləyə biləcəyi bir məsələni artıq eləyib. 8 milyardı birdən-birə imzaladı və dedi ki, bunlar xırdalayacaq yavaş-yavaş aylara, həftələrə. Ukraynaya nə lazımdırsa bu 8 milyard dollara onların hamısını biz bir neçə ay ərzində demək, alıb verəcəyik Ukraynaya, müasir silahlar. Bu artıq onun insafən elədiyi çox böyük bir şeydir. Əlavə nə eləyə bilər Biden səlahiyyət müddəti başa çatana qədər? Birincisi, xüsusilə deməli, noyabrda prezident seçkiləri keçiriləndən sonra bu saat indi apışı başa düşmək lazımdır. Sərt hərəkətlər eləmək istəmirlər ki, onun seçkilərə təsir ola bilər. Amma seçkilər başa çatandan sonra nəhayət Ukraynaya vəd olunan
o uzaq məsafəni vuran, Rusiyanın dərinliklərindəki hədəfləri vura bilən raketlərdən istifadəyə artıq o yaşıl ışıq yandıra bilər. Onsuz da yanvar ayının 20-sinə qədər də onun səlahiyyəti onu əvəz edəcəklər. Ya özünün vitse prezidenti Kamala Harris əvəz edəcək, ya Trump əvəz edəcək, amma fərqi yoxdur. Noyabrın 5-dən yanvar ayının 20-sinə qədər yenə də o prezidentdir və onun xüsusi bir məsuliyyəti yoxdur və Biden əslində dünya tarixində, ABŞ tarixində də qalacaq ən böyük xidməti Ukraynanın müdafiəsi və onun müdafiəsi üçün qurduğu böyük koalisiyadır və ona görə də o belə bir addımı ata bilər. Nə zaman? Noyabr seçkilərindən sonra 20 yanvara qədərki müddətdə, təqribən 2 ay yarım ərzində Bidenin kart blanşı var ki, istədiyi qeyri-populyar addımları atsın. Sonra nə eləyə bilər Biden? Ukrayna gələn ilin ərzində 100-dən biraz artıq döyüş təyyarəsi alacağını qarantiyalayıb. Və yer gəlmişsən, o 2025-ci il planının bir hissəsi də budur. 100-ün üzərində, yəni 86 F-16, 20 Miraj fransız təyyarələri. Artıq bunun rəsmən qərarı verilir. Onlar 2025-ci ilin əvvəllərində bir 60-70-i hazır olacaq və il ərzində 100-dən artıq təyyarə Ukraynada olacaq. Deməli, 2025-ci ildə Ukrayna həm də nəhayət F-16-larla vuruşacaq. Deməli, üstəlik Ukrayna ilə ABŞ-ın imzaladığı təhlükəsizlik təminatı haqqında sazişə görə ABŞ bir neçə eskadrilya F-16-nı Ukraynaya verməyə üzərinə öhdəlik götürür. Göstərim bir neçə eskadrilya, amma bir neçə eskadrilya. İndi Bidenin imkanı var ki, həmin o müddətdə prezident seçkiləri başa çatandan sonra 2-3 eskadrilya F-16-nı öz deməli, ona əlavə xərç çəkmək lazım deyil. F-16-ları heç kim pulla vermir Ukraynaya. Onlar zaten xidmət müddətini başa çatdırıblar. Onlar artıq onsuz da F-35-lərlə əvəz olunacaq. Deməli, ordunun ehtiyatlarından çıxardı. Məsələn, 2 eskadrilya 24 ədəd F-16-nı Ukraynaya hədiyə eləyə bilər. Hətta 3-4 eskadrilya da eləyə bilər. Prezidentdir, onun buna imkanı var. Heç bir problem yoxdur ki, məsələn, Biden Kaşkonun müşavirləri nəzərinə çatdıraydı, bu barədə qərar verəydi. Noyabrın 5-dən sonra, seçkilərdən sonra artıq imkanı var ki, bir neçə eskadrilya F-16-da o hədiyə eləsin. Beləliklə, Ukrayna 2025-ci ildə əsl savaşa başlayacaq. Deməli, 200 min nəfərdən artıq formalaşan rezerv, əlavə qüvvə, Rusiyanın rezervi yoxdur. Biz bunu Kursk döyüşlərində görürük artıq. Kurska 2 ayın ərzində 40-50 min nəfər Rusiyanın hər yerindən bir təhər yığma ordu yarada biliblər. Deməli, böyük bir rezervləri yoxdur. Amma Ukraynanın gələn ilki həllici döyüşlərə 200 min nəfər çoxsunu da NATO-nun hazırladığı rezerv olacaq. 100-dən artıq F-16 ilə iştirak edəcək. Öz hava hücumundan müdafiə vasitələrini azı 2.5-3 dəfə gücləndirərək bu savaşa gedəcək. Uzaq məsafəli obyektləri Rusiyanın vurmaq şansı bir neçə dəfə artacaq. Hətta NATO silahları, raketlərinə imkan verilməsə belə, artıq bu ilin payızından Ukrayna özünün 2 raketi ilə artıq Rusiyanın dərinliklərini vura biləcək və onun, demək ki, o pilotsuz uçuş aparatlarının sayı da artacaq. Beləliklə, 2025-ci ildə Rusiyanın hər maşınını çox böyük çətinliklər gözləyir. Və bütövüşdə dünyadakı avtoritar rejimləri ümidini, gözünü Rusiyaya dişmiş bütün avtoritar rejimləri çətin zamanlar gözləyir.